Qardaş sual verir ki, zina edən şəxs bu zinanı özünkilərdən görməyincə ölməz. Hədisi səhihdirmi? Zina edən insan onun misli başına gəlmədikcə ölməz. Belə bir tərkibdə bir hədis xatırlamıram. Allah aləm. Xatırlamıram, lakin bu haqda sələflərin sözləri var. Bu haqda sələflərin sözləri var ki, bir insan zina edərsə, onun misli ilə ibtila olunmadıqca o insan ölməz. Hədis olaraq xatırlamıram. İmam Şafii Rahmanullah deyir ki, əl-məssu bil-məs. Əl-məssu bil-məs bilirsiniz, qardaşlar. Bu yoxdur. Buna məs deyirlər. Deyir ki, məs etdinsə, məs olunacaqsan. Sən bir adamı naməhrəmə məs etdinsə, sənin zövcəyə kimsə məs edəcək. Artırdınsa, artıracaq. Bir məşhur hekayə var. Çox məşhurdur bu. Bir salih insan olur, bir salih bəndə, bir salih, əməli salih insan. Zövcəsi də təqva əhli olan imanlı bir zövcə. Bir də bir süd satan olur. Hər gün gəlir, qapını döyür, südü qoyur və o kişi çıxır, pulu verir, kişi evdə olmayan arvad, qapının altından pulu çölə qoyur, satıcı alır, çıxır, gelir. Bir gün evin kişisi xəstələnir. Bunu bu məsələdə gətirirlər evməklə. Kişi xəstələnir, gənc oğluna deyir ki, get bazardan ehtiyacımızı al, gətir. Və adam yatır. Səhər südçü gəlir, qapıyı döyür, qadın pulu vermək altından pulu verir, yenə döyür qapıyı. Sanki açmağını istəyir. Qapıyı açarda qadının əlindən tutur. Süd satan. Qadın gəlir içəri, əlinə şikayət edir ki, bu süd satan belə, bu süd satan belə, mənim əlimə toxundu, bu belə, bu belə. Kişi deyir, otur sabir elə. Kişi qadın biraz pis baxmağa başlayır ki, yəni kişi deyil, sənsən. Mən sənə xəbər verirəm ki, belə oldu, sən rahat oturunu salmında. Deyir, otur, sənamını öyrənək. Oğlu gəlir bazardan. Oğluna deyir ki, oğlum, nə elədim bazardan? Deyir, heç nə. Aldım, alış-veriş elədim, gəldim elə. Deyir, alış-veriş elərkən nə elədim? Deyir, heç nə. Deyir, düz deyinə. Deyir, heç nə, əlim aldığım qadının əlinə dəyir. Deyir, sən nə qədər artırsaydın, sənin anana o qədər artıracaqlar. Əl-məssu bil-məs bu deməkdir. Ona görə qorxmaq lazımdır. Hər kəsin qızı var, bacısı var, anası var. Bu müsibətə düşməkdən qorxmalısan. Amma dediyim kimi, həmin üslubda hədisələri əzbər bilmirəm. Allah aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.